Salam, hər vaxtınız xeyir dostlar. Hər birinizi Dünyə Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibətilə təbrik edirəm. Ümid edirəm ki, 2024-cü il iş və şəxsi həyatınıza böyük uğurlarla yadda qalar. Təşəkkür edirəm ki, videolarımı izləyirsiniz və bəyənirsiniz. Dəstəyiniz üçün də minnətdaram. Bu gün də sizlər üçün 2023-cü ilin son videosunu hazırlamışam. Xoş seyirlər, keçək videomuza. Hər psanayesi ilə yaxından maraqlananlar döyüşlərdə artilleriyanın nə dərəcədə əhəmiyyətli olduğunu bilirlər belə ki, artilleriya sistemləri düşmən bölgəsinin dərinliliyindəki strateji obyektləri qazanlıq qüvvəni məhv etmək üçün effektiv vasitələrdir. Elə bu günkü gün də sizlərə artilleriyamızın bəlkə də ən güclü silah sistemi olan 2S7 Bi10 haqqında söhbət açacağam. İkinci dünya müharibəsindən sonra həm Amerika, həm də Rusiya strateji nüvə silahlarının istehsalını və sınaqlarını həyata keçirməyə başladı. Onlar düşünürdülər ki, əgər 3-cü dünya müharibəsi baş verəcəksə, Bu müharibə nüvə müharibəsi olacaq. Amma tez bir zamanda onlar başa düşdülər ki, döyüşlərdə nüvə silahlarının istifadəsi məntiqsiz və mənasızdır. Çünki belə olduğu halda günahsız yerli əhali də ziyan çəkəcəkdi. Amma bir tərəfdən onlar nüvə silahından istifadəni də dayandırmaq istəmirdilər. Çünki nüvə silahı düşmən müdafiəsini yarmaq və onları pərəm-pərəm salmaq üçün əvəzsiz vasitələr idi. Belə olduğu halda onlar Taktiki nüvə silahlarının istehsalını və istifadəsini həyata keçirməyə qərar verdilər. Strategik nüvə silahlarından fərqli olaraq taktiki nüvə silahlarının partlayış gücü adətən bir neçə kilotonu keçmir və onlar müəyyən obyektlərin məhv edilməsi üçün nəzərdə tutulmuşdur. O zamanlar nüvə silahları artilleriya mermisi, raket, torpeda və hətta mina formasında dizayn edilirdi. Məsələn, 60-cı illərdə SR-də RDS-4 Aviya bombaları var idi ki, bu avia bombalar kütləvi istehsal edilən ilk nüvə silahları idi. Bu tip avia bombaların istifadəsi SSR tərəfindən Tu-4, Amerika tərəfindən isə B-29 bombardman təyyarlarının köməyi ilə həyata keçirilirdi. Xruşovun hakimiyyəti dövründə əsas diqqət raket istehsalına yönəlmişdi və artilleriya diqqətdən kənarda qalmışdı. Buna görə də dövrün artilleriya açıları Xruşovu Allahı öldürən adam kimi qələmə verirdilər. Çünki bildiyiniz kimi Artilleriyanı müharibənin Allahi adlandırırlar. Belə olduq təqdirdə də Xrushov artilleriyə diqqət yetmişdi və bu da onun bucür adlanmasına səbəb olmuşdu. Xrushov vəzifədən getdikdən sonra isə artilleriya sistemləri üzərində işlər aparıldı. 1967-ci ildə OKB bürosu ilk öz-yeriyən qalibitsa sistemini təqdim etdi. Bu sistem T-64 tankının şassisinə inteqrasiya edilmişdi. Lakin müdafiə hazırlığı əməkdaşları bu layihəni bəyənmədilər və mənfi rəylər verdilər. Yeni bir layihənin başladılmasına göstəriş verdilər. Layihəyə görə yeni sistem 25 kilometr mənzili qura bilməli idi. Layihə çərçivəsində 3 silah sistemi nəzərdən keçirildi: 210 mm-lik S72, 380 mm-lik MO1 və S23 topları. Son olaraq da S72 topları seçildi. Amma bu ərafələrdə həmçinin 203 mm-lik B4 və B4M qabıçsalara istehsal olunurdu. OKB bürosu da 200 mm silahların texnoloji istehsalının davamlılığını təmin etmək üçün 210 mm çapın 200 mm-ə endirilməsi qərarı verdi və raket və artilleriya idarəsi də bunu təsdiqlədi. Silah seçimindən sonra növbə silah üçün şassinin seçimlərinə gəldi. Bu zaman T-64A və T-10 tanklarından şassiləri nəzərdən keçirildi, amma qərarı alındı ki, bu şassilər, bu tankın gövdələri silahın geri təkməsməsi üçün o qədər də yaxşı müqavimətə sahib deyil. Nəticə olaraq da silah üçün obyekt 216 adlı yeni şassi istehsal olunmağı başlanıldı. 1973-cü ildə silahın 2 prototipi hazır oldu və 1975-ci ildə də silah SSR ordusunda istifadəyə verildi. 1980-ci illərdə Malko kodu altında sistemin modernizasiyasına qərar verildi. Bu zaman əsas diqqət quruğun taktiki və texniki xüsusiyyətlərinin yaxşılaşdırılması və düş qabiliyyətinin artırılmasına yönəlmiş idi. Sistemin arteleriya bölməsi hərbislərə qanı edirdi. İlk olaraq 780 at gücündəki V46 mühərriki 840 at gücündəki B84 mühərriklə əvəz edildi. Yeni mühərrik yalnızq qoları dizellə yanaşı kerosin və benzindən də istifadə edə bilirdi. Sistemin ömrü 8000 800 kilometrdən 10000 kilometrə qədər artırıldı. Daşıdığı döyüş sürsatı 4-dən 8-ə qədər yüksəldirildi. Ekipajın sayı 7-dən 6-ya endirildi. Əlavə olaraq da işləmə mexanizmi yenisi ilə əvəz olundu və yeni silaf mexanizmi hər iki müstəvidə hərəkət edə bilirdi. Bu da imkan verirdi ki, silahın topunu istənilən bucaq altında doldura bilsin. Sistemin idarəetmə və rabitə sistemləri tam avtomatlaşdırıldı. Bu sayədə bütün döyüş məlumatları tuşlayıcının və komandirin displeyində görünürdü. Döyüş məlumatları alındıqdan sonra da ekipaç üzvləri döyüşə hazır vəziyyətə gəlirdi. Özyeriyən sistemin sürəti magistral yolda saatda 50 kilometrə qədər qaldırıldı. Eyni zamanda keçilməz yollarda hərəkətliş qabiliyyəti də artdı. Bütün bu modernizasiyalardan sonra sistemin çəkisi 45 tonla 46 ton yarma qədər artırıldı. Sistemin gövdəsi 4 hissədən ibarətdir. Ön hissədə tuşlayıcı və komandir yerləşir. Əlavə olaraq da üçüncü oturacaq da var. Onların arxasında transmissiya və mühərrik bölməsi, ortada ekpaj üzləri, onların arxasında da döyüş sursat bölməsi və yükləyici mexanizm yerləşir. Silahlanmasına gəlincə isə K-77 Pyon 203 millimetrlik yivli 2A44 topu ilə silahlanmışdır. Bu top vasitəsi ilə o Qalpağlı fuqas, beton dələm, reaktiv və nüvə başlıqlı, hətta ə, kaset başlıqlı mermilərin atışını da həyata keçirə bilər. Atəş məsafəsi Qalpağlı fuqas mürəmmindən istifadə edərsə 37 kilometr yarım, reaktiv mürəmmindən istifadə edərsə 47 kilometr yarım, nüvə başlıqlı mürəmmindən istifadə edərsə isə 30 kilometr təşkil edir. Növə sursatlarının istifadəsi rəhbərliyin xüsusi göstərişi ilə həyata keçirilir və bu tip sursatlar düşmənin strateji əhəmiyyətli böyük obyektlərini vurmaq üçün istifadə olunur. Və bu zamanda xüsusi qoruma altında atəş nöqtələrinə çatdırılır. Əlavə olaraq da sistemdə NSPT pulemotu, strela və ya iqla zəntrake silahlarının quraşdırılması mümkündür. KS-7 piyonun gövdəsi qaynaqlanan polad zirehlə örtülmüşdür ki, bu zirehin də qalınlığı 12 ilə 16 mm təşkil edir. Əlavə olaraq da bu zireh ekibaj üzvlərini kütləvi qırğın silahların təsirindən qoruyur, radiasiyanın təsirini də 3 dəfəyə qədər azaldır. Artilleriyamızın tərkibində piyonla yanaşı 2S19Msta, Atmos 2000 dana, Qozdika, Akatsiya kimi üstsək gücə sahib artilleriya sistemləri var. Yəni narahat olmağa dəyməz, artilleriyamız əminəllərdədir. İnşallah zamanı gəldikcə bu silah haqqında da video hazırlayıb sizlərə təqdim edəcəm. Bir daha bayramınızı təbrik edirəm. İzlədiyiniz üçün, dəyər verdiyiniz üçün təşəkkürlər. Gələn il görüşənədək.